Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ukrayna Prezidenti Vladimir Zelenskinin ətrafındakı bəzi adamlar Silahlı Qüvvələrin Ali Baş Komandanı Valeri Zaluzhnını quru qoşunlarının komandanı Aleksandr Sıskilə əvəzləmək istəyirlər. Telegraf.com xəbər verir ki, bu barədə The Economist yazır. Nəşir məsələ ilə əlaqədar hər iki generaldan açıqlama alıb. Prezidentin ətrafındakı bəzi adamlar Zaluzhnını Ukrayna quru qoşunlarının komandanı General Aleksandr Sıskilə əvəz etmək istəyir. Zelenskiyə yaxın rəsmilər General Zaluzhnının cəbhə xəttinə getmədiyini deyirlər. Generalın müdafiəçiləri isə bildirirlər ki, bu təhlükəsizliklə bağlıdır, qəzet bildirir. Nəşir onu da qeyd edir ki, Zelenskinin aparatı Zaluzhnının Ukraynalılar arasındakı populyarlığından narahatdır. Sorğulara görə bir çox vətəndaş onun partiyasına səs verməyə hazırdır. Baxmayaraq ki, generalın partiyası yoxdur. Bu söz söhbət qərb dövlətlərini narahat edir. Yüksək rütbəli hərbçilərdən biri qəzetə deyib ki, Zaluzhninin Sıskilə mümkün əvəzlənməsi barədə yayılan məlumat ən yaxşı halda kiçik rəqabətdir. Ən pis halda isə bu, Ukraynanın birliyinə xələl gətirəcək və qərbdə Kiyevə qarşı etimadı zəiflədəcək. İndi siyasiləşmək və ya siyasi hərbi komandanlıq arasında etimadı sarsıtmaq vaxtı deyil, mənbə bildirir. Nəşir vurğuluyor ki, Sıski Ukrayna Silahlı Qüvvələrinin baş qərargah rəisi olana qədər Zaluzhniyə münasibətdə komandanlıq zəncirində yüksək vəzifəli şəxs olub. Bəzi siyasətçilər bu faktdan istifadə edərək aralarındakı gərginliyi qızışdırmağa cəhd edə bilərlər. Hətta söz-söhbətlər var ki, prezident aparatı populyar, amma müstəqil düşüncəli general Zaluzhnını keçmiş rəisi ilə əvəz etməyə meyilli ola bilər. Parçalanma ilə bağlı çatlar qərbin hərbi dairələrində narahatlıq yaradır. Hər iki general da öz növbəsində bir-birinə tam etibar etdiyini və siyasətdən kənarda qalmaq istədiyini deyir. Qəzet yazır. General Sıski yayılan iddiadan narahatdır. Onun sözlərinə görə ordu siyasətdən kənar olmalıdır. Stat. Ordu siyasətdən kənardadır. Bu belə olmalıdır və qanun da bunu tələb edir. Statın sonu. Zaluzhni isə söyləyib ki, general Sıskiyə güvənir. Onunla danışır və yayılan şayənin gərginlik yaratmasına imkan vermir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.